ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraitinin sentyabrın 10 günündək davam etməsi ilə əlaqədar ölkənin dağ çaylarında sel təhlükəsi qalmaqda davam edir. Belə ki, bu müddət ərzində Balakən-Şəki bölgəsinin ərazisinin axan Talas çay, Şinçay, Kişçay, Kürmüşçay, Əyriçay, Oğuz-Qəbələ bölgəsinin ərazisinin axan Əlican-Çay, Türyan-Çay, Göyçay, Təmiraparan-Çay, Dağlıq Şirvan bölgəsinin ərazisindən axan Girdiman çay, Pirsavat çay və Qubaqusar bölgəsinin ərazisindən axan Qara çay, Vəlvələ çay, Qudyar çay bu çaylarda eyni zamanda Daşkəsən Gədəbəy Qazax Gəncə bölgəsinin ərazisindən axan Əsrik çay, Zəyən çay, Gəncə çay, Kürək çay, Göran çay və Qarabağ Şərqi Zəngəzur zonasının ərazisindən axan Köndələn çay, Quru çay, eyni zamanda Lənkəran Astara bölgəsinin ərazisindən axan Lənkəran çay, Vilək çay, Təngəlik çay, Qolqar çay, eyni zamanda Transərhəd çay olan Qabrız çay bu çaylarda sel gözlənilir. Bir daha əhaliyə müraciət edirik ki, bu müddət ərzində ehtiyatlı olsunlar, mümkün qədər çayın yatağına yaxınlaşmasınlar, çünki bu onların həyatı üçün təhlükə yarada bilər.